ağır cinayet gecə saatlarında bu ərazidə baş verib. Küçədə mübahisə edən qohumlar arasında dava düşüb. Dava zamanı bir nəfər qətlə yetirilib. Ağır cinayet gecə paytaxtın Nizami rayonu Qaraqarayı prospektində baş verib. Əraziyə gələn əməliyyat qrupu müəyyən edib ki, 45 yaşlı Rasim Zamanovu qətlə yetirməkdə şübhəli bilinən şəxs hadisə yerindən qaçıb. Qonşuların verdiyi məlumatlara görə sözü gedən ağır cinayet gecə saatlarında bu ərazidə baş verib. Belə ki, Həsən Həsrətov yaxın qohumu Rasim Zamanovla gecə saatlarında bu ərazidə mübahisə edib və aralarında yaranan mübahisə zamanı Həsən Həsrətov qohumu Rasim Zamanovu bıçaqla vuraraq onu öldürməkdə şübhəli bilindiyi üçün saxlanaraq istintaqa cəlb edilib. Məlumata görə 43 yaşlı Həsən Həsrətov Rasim Zamanovun qaynıdı. O, keçirilən əməliyyat axtarış tədbirləri ilə səhərə yaxın saxlanıb. Saat 23:30 radələrində paytaxtın Nizami rayonu ərazisində 1978-ci il təvəllüdlü Rasim Zamanovun öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla 1980-ci il təvəllüdlü Həsən Həsrətovun aralarında yaranmış mübahisə zamanı qohumu Rasim Zamanova bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Qonşuların sözlərinə görə həmin şəxs cinayəti törətdiyi ərazidə kirayədə yaşayıb. Oğlan burada, polislər yere onu qoyublar, narı için çıxartıb göstəriblər. Ondan sonra bilmir. Deyir ki, burada... Naverini buradaydı da, gətiriblər onu bura. Ama görür. O burada yaşayan adam yoksa? Mən tanımıram. Bəs deyir, burada yaşayırıq? Deyir, burada küçəli altı yaşayır, ama mən onu görmürüm, tanımıram. Nayına kirayar yaşayır. Kiraya yaşayır o? Naverini kirayar, mən tanımıram. Mən burada yaşayıram, hamı tanıyıram, baxın. Faktla bağlı Həsən Həsrətov barəsində qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. İbtidai istintaq davam etdirilir. Ramal Abdullayev, Samir Qasımov, Xəzər Xəbər.